Ölkəmizin çox əsrlik dövlətçiliyi tarixində Heydər Əliyev epoxasının müstəsna yeri vardı. Ulu Öndərin Azərbaycanda 55 il öncə rəhbərliyə gəldiyi 1969-cu ilin 14 iyul günü xalqımızın tarixi taleyində oynadığı misilsiz rolu ilə daima xatırlanır. Bu barədə Xətai rayon icra hakimiyyəti və rayon YAP təşkilatının birgə təşkilatçılığı ilə keçirilən tədbirdə qeyd olunub. Həmçinin bildirilib ki, dünya şöhrətli siyasi xadim öz müdrik fəaliyyəti ilə müasir tariximizin ən şanlı və parlaq salnaməsini yaradıb. Məhz buna görə ümumi lider Heydər Əliyev xalqa xidmətdə keçmiş parlaq və mənalı ömrünün hər anı siyasi təqvimimizdə özünə məxsus yerə malikdir. Respublikamızın iqtisadi göstəricilərinə görə ittifaq ölkələri arasında sonuncu yerdə olduğu bir şəraitdə ölkəmizi ağır vəziyyətdən, böhrandan çıxarıb. Onun siyasi xətti bugün Ulu Öndərin layiqli davamçı Prezident Ali Başkomandan İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Xətai rayonunda təşkil olunan konsertdə sakinlər üçün tanınmış incəsənət nümayəndələrinin ifasında musiqilər səsləndirilib. Konsert proqramı atəş və şanlıqla sona çatıb. Gözür olsun.